Müstəqilliyinin 95 illiyini qeyd edən Türkiyə ilə Azərbaycan arasında münasibətlər bütün dünyaya örnək ola biləcək səviyyəyə gəlib. Bu haqda Türkiyənin Azərbaycandakı səfiri Erkan Özoral bildirib. Onun sözlərinə görə iki ölkə arasında iqtisadi əlaqələr 2005-ci ildən etibarən yüksələn xətlə inkişaf edir. 2017-ci ildə Bakı-Tbilisi-Qars dəmir yolu xətti. Bir neçə gün öncə Türkiyədə Azərbaycanın 6,3 milyard dollar sərmayəsi hesabına inşa edilmiş Star Neft Emalı zavodunun açılışı ilə bağlı keçirilən möhtəşəm mərasim ölkələrimizin uğurunun, qardaşlığımızın bariz nümunəsidir. Azərbaycanla Türkiyə arasında hər sahada münasibətlər var və bugün bir saha söyləyəməyiz ki, orada da Türkiyə ilə Azərbaycanın bir münasibəti yox. Hər kəs bir-birini çox yaxından tanıyor, bir-birinə gidiş-gelişlər gittikcə artıyor. Bugünə qədər Türkiyədə eğitim almış Azərbaycanlı tələbələrin sayısı 125 bin oldu. Çox büyük bir rəqam bu və bunlar gittikcə daha da gelişiyor, daha da büyüyor. Türkiyə Respublikasının yaranmasının 95-ci il dönümü münasibəti ilə Bakıda rəsmi qəbul təşkil edilib. Səfir Erkan Özoral tədbirdə Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyib Ərdoğanın Cumhuriyyətin yaranmasının 95-ci il dönümü münasibəti ilə xalqa müraciətini oxuyub. Bir kez daha 29 Ekim Cumhuriyet Bayramınızı tebrik ediyorum. Recep Tayyip Erdoğan, Türkiye Cumhurbaşkanı. Azərbaycan Respublikasının baş naziri Noruz Məmmədov rəsmi qəbulda çıxış edərək Türkiyə Respublikasının 95-ci il dönümü münasibəti ilə Azərbaycan Respublikasının prezidenti və hökuməti adından qardaş Türkiyə xalqını və dövlətini təbrik edib. Türkiyəyə davamlı sülh, firavanlıq, yeni nailiyyətlər arzulayıb. Müstəqilliyini bərpa etdikdən sonra Azərbaycanı tanıyan ilk dövlət Türkiyə olmuşdur. Müstəqilliyinin ilk illərindən etibarən Türkiyə Azərbaycanın dövlət quruculuğu yolunda attığı addımları daim dəstəkləmiş, böyük dövlətlərin iştirak etdiyi tədbirlərdə Azərbaycanın haqq işini həmişə bununla bağlı səsini ucaltmışdır. Ölkəmizin ən ağırlı problemi olan Dağlıq Qarabağ münaqişəsinin həllində Türkiyə Azərbaycan xalqının yanında olmuş və bu böyük dostluğumuzun, qardaşlığımızın ifadəsini, həmrəliyini nümayiş etdirmişdir. Qeyd olunub ki, bugün Azərbaycanla Türkiyə arasında bütün sahələrdə, o cümlədən siyasi, iqtisadi, enerji, nəqliyyat, ticarət, humanitar, regional təhlükəsizlik, hərbi və digər sahələrdə əməkdaşlıq ən yüksək səviyyədədir. Sevindirici haldır ki, bugün harda ki, istər iqtisadi sahədə olsun, istər ictimai-siyasi sahədə olsun, istər mədəni sahədə olsun, nələr baş verirsə Azərbaycan və Türkiyə arasında hər iki ölkəyə təsir edir. Hər iki ölkənin elə bil həyatı bir yerdədir. Azərbaycan-Türkiyə münasibətləri bizim üçün bütövlükdə Türk dünyasının münasibətlərini tənzimləyə biləcək bir gücə malikdir. Və biz heç şübhə eləmirik ki, yəni Azərbaycan-Türkiyə münasibətləri sıxlaşdıqca, spektrləri artdıqca, müxtəlif sahələri əhatə elədikcə bundan ümumiyyətlə Türk dünyası qazanır. Bugün Azərbaycanda 3400-ə yaxın Türkiyə şirkəti, Türkiyədə isə 2300-dən çox Azərbaycan şirkəti fəaliyyət göstərir. Bu şirkətlər qarşılıqlı olaraq iki ölkənin iqtisadiyyatına böyük həcmdə investisiya yatırırlar. Bu da qarşılıqlı münasibətlərdə hərtərəfli inkişafın göstəricisidir. Azərbaycan və Türkiyə münasibətlərinin möhkəmləndirilməsində hər iki ölkənin dövlət başçılarının şəxsi dostluq əlaqələrinin və qarşılıqlı səfərlərinin xüsusi əhəmiyyəti var. Təsadüfi deyil ki, Azərbaycan prezidentinin ilk rəsmi səfərini Türkiyəyə, Türkiyə prezidentinin isə ilk rəsmi səfərini Azərbaycana etməsi artıq diplomatik ənənəyə çevrilib. Yaqut Tapdıqqızı, Süraya Quliyeva, Fərəz Sabirqızı, Əli Surxayoğlu, CBC.